uzaqlarda, əl çatmayan, ün yetməyən dağ döşündə, ay yer ilə görüşəndə, çiçəklərin gözlərinə şeh düşəndə, yarpaqların izlərinə meh düşəndə, başı haça qaya altda, yalqız tənha bir məkanda üşüm-üşüm üşüyən bir qovaq gördüm. O qovağın gölgəsində sızım-sızım sızlayan bir bulaq gördüm. O qovağı yelləndirir qərib yellər əsim-əsim. O bulağı dilləndirir tənha qovaq həzin-həzin. O bulağın sularını içmək üçün təşnə qovaq oda közə vurur özün. O qovağın qədəminə düşüb bulaq dizin-dizin. O bulağın dodağına toxunanda zərif tellər, qısqanclıqdan ağlar otlar, ağlar güllər. Yel ağzında zərif qovaq əsir-əsir. O bulağın qərarını kəsir, kəsir. Ətraf sirli bir yuxuda, ətraf dadlı bir qoxuda. Bulaq, qovaq, qovaq, bulaq. İstəyə bax, sevgiyə bax. Necə həsəd çəkməyəsən? Bu sevginin huzurunda de necə diz çökməyəsən? O qovağın kölgəsindən, o bulağın sinəsinə gözlərimdən süzülür yaş. Qovaq olub, o bulaqda qalaydım kaş.